6 Mayıs 2018 yılda DİM'in 10. sınıflar için geçirdiği imtihanın 3. blok üzeri suallarının izahını devam edelim. A varyantının edebiyat suallarına bakalım. 61. Xəlil Rza Ulutürk'ün Qaytar mənim qüdrətimi Azərbaycan şeirinə aid olan xüsusiyyətləri tapın. 1. Şeirin bəzi bəndlərində lirik qəhrəmanın kədəri ağır təsir bağışlayır, düzdür, biri götürürük. Ülvi Təbriz kimi oğulların bir daha olmayacağından təəssüf hissi öz əksini tapmışdır, yanlışdır. Bütün bəndlərin sonunda təkrarlanan bədii xitab şeirin təsir gücünü artırır, doğrudur. Lirik qəhrəman tək qalsa belə öz gücünün ölkənin qüdrətini geri qaytarmağa yetəcəyinə inanır, doğrudur. Tərənnüm və təhkiyənin vəhdəti şeirin obrazlığını qüvvətləndirən amillərdəndir, yanlışdır. Düzgün cavab olacaq 1-3-4. 62. Məhəmməd Hadinin Türk'ün nəğməsi şeiri ilə bağlı yanlış fikri müəyyən edin. Şeirdə Birinci Dünya Müharibəsinin Türk xalqlarına gətirdiyi fəlakətlər əksini tapmışdır, doğru fikirdir. Tökülən qanlar, ailəsiz qalmış insanların fəryadı, lirik qəhrəmanda bədmin hisslər oyadır. Demək olmaz bunu. Bədmin hisslər oyatmır. Nikbin hisslərdir. Demək, əzmkar hisslər oyadır onda. Yəni, bədmin hiss oyatmır. Yəni, səhv variant kimi beyni götürmək lazımdır. Lirik qəhrəmanın qələbə əzmi onun güclü xarakterə malik olduğunu göstərir. Şeirdə Türk millətinin döyüşkən xarakteri inandırıcı boyalarla əks olunub. Məfkurə yolunda tökülən qanların hədər getməyəcəyinə inam ifadə olmuşdur. Bunlar doğru fikirlərdir. Düzgün cavab B variantı. 63. Seyid Əzim Şirvaninin Qafqaz müsəlmanlarına xitab şeiri ilə bağlı səhv fikirləri müəyyənləşdirin. 1. Şair əsərdə gerilikdən xilas olmanın yollarını göstərmir. Göstərir, biri götürürük. Şair həyatda müşahidə edilən nöqsanların, eyiblərinin səbəblərini elmsizliklə əlaqələndirir. Doğrudur, ikini götürmürük. Qafqaz müsəlmanlarına məktub şəklində yazılıb. Əsərdə inkişaf və tərəqqiyə çağırış var, doğru fikirdir. Şeirdə şairin maarifçilik ideyalarda əksini tapmışdır, doğrudur. Şairin mədəni geriliyi, tərəqqi və inkişaf yolunda ləngiməni göstərsə də şair, onun səbəblərinə toxunmur, səbəblərini də göstərir, elə bir elmlik olduğunu göstərir, yəni elmsizlik. Düzgün cavab 1-5 E variantı. 64. Dramatik növə aid düzgün fikirləri müəyyənləşdirin. Nümunələri həm nəzmi, həm nəsrlə yazılır, doğru. Bu növdə olan əsərlərdə hadisələrin, insanların, təbiətin və s. təsvirinə geniş imkan olur. Yanlışdır. Çünki geniş təsvir imkanı olmur dram əsərlərində. 2 getdi. Həyat hadisələri obrazların danışığı və hərəkətləri ilə ifadə edilir. Doğrudur. 1-3. Həyat hadisələri daha çox təhkiyə, yox, təhkiyə nəsr əsərlərində olur. Sənətkarın subyektiv duyğuları ön plana çəkilir. Xeyir, sənətkarın yox. Obrazların subyektiv duyğuları ön plana çəkilə bilər. Düzgün cavab B variantıdır. Kitab Dədə Qorqud dastanı haqqında yanlış fikirlər. Dədə Qorqud düzüb qoşduğu boyları ilk dəfə söyləyən ozandır. Doğru. Döyüşlərdə iştirak edərək, xeyr, döyüşlərdə iştirak eləmir. İkini götürürük. Tarixi şəxsiyyət sayılır. Doğrudur. Qazan xan evinin yağmalanması boyunda Qaracı çobanın yuxusunu yozur. Yanlışdır. Oğuz elində böyük nüfuza malik deyil. Doğrudur. Deməli cavab olacaq 2-4-D variantı. 66. Mircəlalın Bahar əsəri ilə bağlı Bir Gəncin Manifesti əsərindən yanlış fikirləri müəyyən edin. Valideynləri tərəfindən atılan uşaqlar haqsızlığa daha çox məruz qalırlar. Yanlışdır. Bahar valideynlər tərəfindən atılmamışdır. Ədalətsiz cəmiyyətdə insan acılarının təsviri verilmişdir. Doğru. Bir uşağın faciəsinə səbəb olan nöqsanlar öz əksini tapıb. Doğru. Ətrafdakı insanların biganəliyi fəlakətlər törətməyə qadirdir. Doğru. Bəzən dostların da insanı səfalətdən xilas etməyə gücü çatmır. Bu da yanlış fikirdir. Həmin bahar hissəsi ilə bağlı. Deməli, düzgün cavab C variantıdır. 67. sualda yenə Kitabi Dədə Qorqud ile bağlı yanlış fikirləri soruşur. Salur Qazan evinin yağmalanması boyunda.
Oğuzlar hansı mənəvi əxlaqi dəyərlərə önəm verirdilər? Səhv fikirləri tapmalıyıq. Oğuz igidləri ilə çobanın qarşılaşdırılaraq üstünlüyün igidlərə verilməsinə. Əslində orada belə bir episod var idi. Qazan xan istəmirdi ki, Qaraca çobanın köməyi sayəsində öz ailəsini xilas eləsin. Amma bunu Qaraca çobanın igidlərə nəzərən aşağılanması kimi yox, Qazan xanın başqa birinin köməyi olmadan öz ailəsini xilas etməsi kimi qiymətləndirmək lazımdır. Deməli, bir yanlış fikirdir. Götürürük. Satqınlıq edib kafirlərlə əlbir olan obrazların da olması yanlışdır. Oğuz igidlərinin birliyi və döyüş hünərinə, düşmənə boyun eğmələrinə önəm verirdilər. Deməli, üçü götürmürük. Qaçanı qovmalarına, aman diləyənə aman verməmələrinə, orada görürsüz inkar şəkilçisi söhbəti var. Dastanı necə deyilir? Qaçanı qovmurdular, aman diləyənə aman verirdilər. Amma burada qaçanı qovmalarına, aman diləyənə aman verməmələrinə önəm verirdilər. Deməli, bu yanlış fikirdir. 1, 2, 4. Ata şərəfinə, anaya məhəbbət və qayğının üstün tutulmasına önəm verirdilər. 5, düzgün fikirdir. Deməli, cavab olacaq A variantı. 68. Uyğunluğu müəyyən edin. Hayf ki yoxdur Vaqifin və Durnalar Zakirin şeirlərinin bağlı. Şeirdə qəriblik, vətən həsrəti ilə yanaşı ictimai mətləblər də öz əksini tapmışdır. Durnalardadır. Deməli, qələmi götürürsünüz. 1, 2 yazırsınız alt alta. 2-nin qabağına yazırıq A. Məhəbbət mövzusundadır. Heç biri məhəbbət mövzusunda deyil. B olmalı deyil. Heç bir rəqəmin qarşısında. Şeirdə doğma təbiətin gözəllikləri də təsvir edilmişdir. Hayf ki yoxdur da. 1-nin qabağına yazırsınız C. Şairin sevgilisi üçün həsrət duyğularında ifadəsi qoşmalardadır. 2-nin qabağına yazırsınız D. Və kənd gözəllərinin zahiri görkəmi isə hayf ki yoxdur. 1-nin qabağına yazırsınız E variantı. 69. Hər hansı bir məhəbbət dastanının duvaq qapma ilə bitməsinin səbəbi sonunun bir-birini sevən gənclərin qovuşması ilə bitməsidir. D variantı. 70. Nümunədə işlənmiş bədii təsvir vasitələri yazın laləsidir al yanaqların, yaqut kənarıdır gül dodaqların. Al yanaqların. Burada hansı bədii təsvir vasitəsi var? Heç biri yoxdur. Niyə? Çünki al yanaq həqiqətən ola bilər. Yəni al sözü burada bədii bir təyin deyil. Həqiqətən yanaq al ola bilər. Amma gül dodaq birləşməsində epitet işlənmişdir. Bir də al yanaqların yazın laləsinə bənzədilməsi təşbehdir. Deməli düzgün cavab olacaq 2-3. 71. Venn diaqramının tələblərini nəzərə alaraq düzgün fikirlərin yerləşməsini müəyyən edin. Deməli, birinci nümunəmiz. Bahar fəsli yaz ayları gələndə süsənli sümbüllü, lalalı dağlar, yoxsulu ərbabı şahı gədanı tutmaz bir-birindən aralı dağlar. İkinci nümunə. Könlüm qaranquş tək uçub qoynuna, gəzir hər yamacı, hər yağlı yaylaq. Ruhum təzələnir, məst olur ürək, görəndə bu çağı, bu halı yaylaq. Deməli, keçək fikirlərə. 1. Bu görürsüz dağlar qoşması tərəfdə olan bölmədə yazılıb. Misra daxili bölgüsü bütün misralarda eynidir. Baxaq. Bahar fəsli 4, yaz ayları 4, gələn də 3. Süsənli sümbüllü 6, lalalı dağlar 5. Deməli, birinci misra 4-4-3, ikinci misra 6-5 bölgüsü ilə bölünmüşdür. Və birinci fikir səhvdir. Biri götürə bilmərik. Şeirin birinci bəndidir. Qafiyə quruluşuna fikir versəniz, görərsiniz ki, A, B, C, B formasındadır. Və həqiqətən də şeirin birinci bəndidir. Amma yenə də ikinci fikri düzgün saya bilmərik. Çünki 2 orada yox, kəsişmə yerində yazılmalıydı. Çünki o yaylaq şeirinin ilk bəndidir. O bizə verilən nümunə. Həmin bənd də A, B, C, B formasında qafiyələnib. Deməli, 1 getdi, 2 getdi. İndi hər ikisinə aid xüsusiyyətlərə baxaq. Heca vəznindədir,
Bəli, hər ikisi qoşmadır. Hər ikisi hecab vəznindədir deməli. Eyni mövzuya həsr edilib. Bəli, təbiət mövzuludur. Müraciət formasındadır. Ha, yaylaq müraciət formasındadır. Amma dağlar burada müraciət formasında deyil. Çünki axırıncı dağlardan qabaq görürsünüz, virgül yoxdur. Və yaxud da ikinci misrada. Deməli, birində dağlar belə deyək, xitabdır, birində müraciət bildirir, yaylaq. Deməli, 5, 5. Yalnız ikinci nümunəyə aiddir. Qısacası düzgün fikirdir. 3, 4, 5. Tərənnüm əsasında yazılmışdır, yanlışdır. Deməli, cavabımız olacaq A variantı. 72. Xaqaninin Töhfətül-İraqeyn poemasını Nizami Gəncəvinin İskəndərnamə əsərindən fərqli olaraq niyə mənzum romanda adlandırmaq olmaz? Məsnəvi şəklində yazıldığına görə xeyir, bu həm fərq deyil onlar arasında, həm də mənzum roman adlandırmama səbəbi ola bilməz, biri götürmürük. Həyat hadisələri geniş və inkişafda verilmədiyinə görə, bəli, buna verilməyib deyə Töhfətül İraqeyndir. Onu mənzum roman adlandıra bilmirik. Təsvir və təhkiyə əsasında qələmə alındığına görə xeyir, həyatı əks etdirmesi ona görə xeyir, ədəbi qəhrəmanın həyatı hər tərəfli təsvir olunmadığına görə, bəli, İskəndərnamədən fərqli olaraq burada hər tərəfli təsvir edilməyib. Düzgün cavab 2-5 E variantı. Səməd Vurğunun Azərbaycan və Süleyman Rüstəmin Təbrizim şeirlərinin müqayisəsində doğru fikri müəyyənləşdirin. Doğma yurdun musiqisinin gözəlliyi də vurğulanır. Bu Azərbaycandadır. Xanın səsi ilə bağlı, Qarabağın şikəstəsi ilə bağlı. Amma Təbrizində yoxdur. Azadlıq uğrunda mübarizə mövzusundadır. Xeyir, vətənimizin müxtəlif bölgələrinin gözəlliyi. Xeyir, Cənub lirikası silsiləsi. Xeyir, yalnız birinə aiddir. Lirik qəhrəmanın doğma torpağa məhəbbət hissləri əksini tapmışdır. Hər ikisində özünü göstərir. Düzgün cavab E variantı. 74. Nöqtələrin yerinə Nizami Gəncəvinin hansı əsərinin adı yazılmalıdır? Xalq və dövlət üçün cavabdeh olan şəxs hökmdar öz vəzifə borcunu bir anda olsa unutmamalıdır. Dövlət işlərini başqalarına etibar etmək olmaz. Bu böyük fəlakətlərə səbəb ola bilər. Şairin məqsədi bu obrazı yaratmaqla zəmanə hökmdarlarına yol göstərmək olmuşdur. Yəqin sizin də təxmin etdiyiniz kimi söhbət 7 gözəl əsərindən gedir. Düzgün cavab C variantı. 75. Venn diaqramının hissələrinə uyğun olaraq düzgün fikirləri müəyyən edin. Sığmazam, hayf ki yoxdur. Eyni ədəbi növdə qələmə alınmışdır. Sığmazam qəzəldir, hayf ki yoxdur, qoşmadır. Düşünülə bilər ki, bunlar niyə eyni növdə olsun? Əslində, fərqli olan janrlardır. Növ olaraq hər ikisi lirik növdədir. Yəni, bunu yazmaq lazımdır kəsişmə nöqtəsinə. Kəsişmə nöqtəsində də hansı rəqəm yazılıb? 3. Yəni, qələm alırsınız, Roma rəqəmlərini yazırsınız. 6-6, 1, 2, 3. 3-ün qabağına yazırsınız bizim rəqəmlərlə 1. Şeir vahidi bənddir. Bu, qoşmadadır. 2-nin qabağına yazırsınız 1. Daha doğrusu 2. Bu, ikinci fikir idi axı. 2-nin qabağına 2 yazırsınız. Sonda müəllifin təxəllüsü hər ikisində verilib. 3-ün qabağına 1 yazmışdınız, 3 də yazırsınız. Sonra əruz bunu yazırsınız bir bölməsinə, sığmazım tərəfə, heca vəznindədir. Bunu yazırsınız hayf ki yoxdur tərəfə, ikinci iki nömrələnmiş xanaya. Şeir vahidi beytdir, bu da qəzələ aiddir. Bunu yazırıq bir tərəfə. Deməli, düzgün cavab olacaq C variantı. 76. Fikirlərdən biri səhvdir. Dramatik növdə bədii təsir vasitələrinin yeri verilmir. Bu elə səhv fikirdir. Düzgün cavab da budur. Lirik qəhrəmanla şair şəxsiyyəti arasında güclü əlaqə vardır. Doğrudur. Çünki lirik əsərlərdə baş qəhrəman çox vaxt elə şairin özü olur. Özünün duyğularını göstərir orada. Lirik əsərlərdə müşahidə olunanın doğurduğu həyəcan və düşüncələr əksini tapır. Doğru. Epik əsərlər həm nəsrlə, həm nəzmlə yarana bilər. Doğrudur. Bir çox poemalar buna misal ola bilər.
Həm müsbət, həm də mənfi sürətlər faciə janrının baş qəhrəmanı ola bilər. Doğru. 77. Klasteri tamamlamaq lazımdır. Meh əsdikcə qırılır lal göylərin aynası. Deməli, klasterdə bilirsiniz ki, o bir yazılan yerə baxın, o əsas fikirdir və ona aid xüsusiyyətlər isə 2 və 3 olan bölmədə yazılmalıdır. Lal göylərin aynası. Lal nədir burada? Epitetdir. Bədii təyindir. Deməli, epitetin xüsusiyyətləri hansılardır? Bədii təyindir, bədii təsir vasitəsidir, sözün təsir gücünü artırmaq üçün işlədilmişdir. Bu cür tamamlaya bilərik biz klasteri. Düzgün cavab D variantı. 78. Verilmiş nümunədə hansı bədii təsir vasitələri işlənmişdir? Qışın dondurucu bir günü idi, soyuq qılınc kimi kəsirdi. Burada təşbeh işlənmişdir, soyuq qılınc kimi kəsirdi. Göylər yaşlı adamlar kimi qara çarşaba bürünmüş, dağlar, çöllər ağ kəfənlə örtülmüşdü. Burada da metafor işlənmişdir. Düzgün cavab 2-4, B variantı. 79. Nəsiminin yaradıcılığı ilə bağlı uyğunluğu müəyyən edin. Deməli, 3 fikir verilib, 3 də şeir verilib. Hansı-hansına aid olaraq tapmalıyıq. Şair varlığa və məkana sığmadığını qətiyyətlə dilə gətirir. Sığmazam qəzəlindəndir. Birin qabağına yazırsınız A. Bu şeirdə lirik qəhrəman üçün ən qiymətli varlıq sevdiyi gözəldir. Neylərəm şeirindəndir. İkin qabağına yazırıq B. Şeirdə dünyanın faniliyindən şikayət motivləri vardır. Bu da yoxdur vəfası dünyanın qəzəlindəndir. Düzgün cavab olacaq C variantı. 80. Məhəmməd Füzulinin söz rədifli qəzəlindən götürülmüş bu nümunədə hansı fikirlər ifadə olmuşdur? Artıran söz qədrini sidqi ilə qədrin artırar. Kim nə miqdar olsa, əhli neylər ol miqdar söz. 1. Söz sirlər xəzinəsinin xəzinədarıdır. Yanlışdır. Hər bir insanın dəyəri onun danışdığı sözlə bağlıdır. Doğrudur. 2-ni götürürük. Söz çox olan yerdə yalan da çox olar. Bu haqda heç nə yoxdur qəzəlin bu beytində. Söz nə qiymətdə olsa, sahibini də o qiymətdə edər. Doğrudur. Doğruluqla sözün qiymətini artıran öz qiymətini artırar. Bu da doğru fikirdir. Deməli, 2, 4, 5 A variantı düzgün cavabdır. 81. Verilən nümunədə işarələnmiş sözlərin mənası ilə bağlı uyğunluğu müəyyən edin. Səlvin yenə tutdu damənin su, su üstə oxudu faxta quğu. Qönçə dəhəni çəməndə xəndan, gülməkdən ənar açıldı dəndan. Deməli, damən ətəkdir. Sərvin ətəyini su tutdu. Birin qabağına yazırıq D. Dəhan və dəhən. Ağız mənasında işlənir. İkinin qabağına yazırıq C. Xəndan açılmış deməkdir. Nümunədəki mənasından da görə bilərsiniz. Ənar, nar deməkdir. Dəndan isə diş deməkdir. Düzgün cavab D variantı. 82. Yenə klasteri tamamlamaq lazımdır. Mirzə İbrahimovun Gələcək Gün əsərinə əsasən. Firidun hələ uşaqlıqdan ona edilən haqsızlıqlarla barışa bilmir. Biri budur fikirlərin nümunədə göstərilib. İkinci və üçüncü fikirləri tapmalıyıq. Dayısının yaşadığı kəndə gəlişinin məqsədi kəndli balalarını yazıb oxumaq öyrətməkdir. Xeyir, Darülfünunda təhsilini yarımçıq qoymaq məcburiyyətindən ümitsizliyə qapılır. Xeyir, səlahiyyət sahiblərinin kəndlərə qarşı ədalətsizliyinə dözə bilmir. Doğrudur. Hər addımda kədərli hadisələrin baş verdiyi yerdə yaşamaqdan dəhşətə gəlir. Doğrudur. Kəndlərin vəziyyətinə yaxşı bələd olmadığı üçün onların narahatlığını anlaya bilmir, yanlışdır. Deməli, cavab 3-4 D variantı. Cəlil Məmmədquluzadənin Qurbanəli bəy hekayəsinin baş qəhrəmanını səciyyələndirən xüsusiyyətləri müəyyənləşdirin. Əsərin sonunda kəskin gülüş hədəfinə çevrildir. Doğru. 1. Nökəri Kərbəlayı Qasım və aşbazı əli ilə kobud rəftar edir. Doğru. 2.
Nə qədər boşboğaz olsa da sözünün üstündə dayanandır. Yanlış. Rus məmurlarının qarşısında özünü müti, sədaqətli nökər kimi aparır. Doğru. 4. Naçalnik onu axurun içində görəndə qalxıb üzr istəyir. Yanlışdır. Qonaqlığa gələnlər onun davranışını və danışığını bəyənirlər. Davranışını və danışığını bəyənirlər. Bu da yanlışdır. Düzgün cavab olmalıdır. 1, 2, 4. 84. Verilmiş nümunələr içərisində halavara aid olanları müəyyənləşdirin. Yəni ki, öküzlə, cütçülüklə bağlı şeir nümunələri. Qaşqa kəlim aranda tarlaya saldım yola. Kəl sözünü görürsüz. Deməli, biri götürürük. Altı bulaq içərəm, üstü zəmi biçərəm. Qoyunla bağlıdır. Amma sayacı söz də deyil, heç tapmacadır. Əbrəş sürünün gözü, əbrəş. Qoyunçuluğuna bağlıdır, sayacı sözdür. Hola dedim, düşdü qaç, bunu götürürük. 1, 4, xırda xırda çəpişlər, bu da halavara aid deyil. Deməli, düzgün cavab 1 və 4 olacaq sadəcə. Şah İsmail Xətai yaradıcılığından götürülmüş bu beytdə hansı fikirlər ifadə edilmişdir? Ey könül, hicran qəmindən çox şikayət qılma kim, aşiqə cövrü cəfası lütfi ilə ehsanıdır. Deməli, lirik qəhrəman sevgilisinin vəfasızlığından gileylənir, yanlış. İnsanın əqidəsi möhkəm olmalıdır, yanlış. Təzəlik və təravət insanda xoş duyğular oyadır, yanlış. Aşiq sevgilisinin ayrılıq qəmindən şikayət etməməlidir. Bax, bu doğru fikirdir. Onun əzab-əziyyəti aşiqə ehsan kimi qəbul edilməlidir. Bu da doğru fikirdir. Düzgün cavab 4-5. Hakverdiyevin bomba hikayesinin baş qəhrəmanı Kərbəlayı Zalı səciyyələndirən xüsusiyyətləri müəyyənləşdirin. Polis qulluğunda qalmaq üçün hər cür tapşırığı yerinə yetirməyə hazırdır. Düzdür. Usta Feyzullah ilə ədavəti var idi. Xeyr. Xalqına fayda vermək üçün dövlət qulluğunda işləmək üstün tutur. Xeyr. Sonda zavallıya çevrilərək qulluqdan xaric edilir. Doğrudur. Pristav ondan narazı olduğunu bildirir. Doğrudur. Arvadının təklifinə qulaq asaraq dükan açır. Yanlışdır. Düzgün cavab 1, 4, 5. 87. Mehdi Hüseynin odlu qılınc hekayəsində obrazların davranış və əməllərinə görə uyğunluğunu müəyyən edin. Deməli, obrazlar Varaz, Cavahir Xatun və Cavanşirdir. Xüsusiyyətlərə baxaq. Yurdunu sayca qat-qat üstün olan düşmən ordusundan müdafiə edir. Cavanşir. Deməli, üçün qabağına yazırsınız A. Hökmdarın qoşuna sərkərdə axtarışına ilk olaraq o səs verir. Heç birisinə aid deyil surətlərin. Ona görə B-ni yazmırıq. Səbir və təmkini ilə bütün obrazlardan fərqlənir Cavahir Xatın. Bunun qabağına, demək, ikinin qabağına yazırıq C. Onun səyləri nəticəsində 30 ildir ki, ölkədə əminamanlıq hökm sürür. Bu Varazı idi. Birin qabağına D yazırıq. Sinəsindən aldığı qılınc yarası belə onun iradəsini sarsıda bilmir. Bu da Cəvahir xanıma aid idi. Deməli, 1-də yazırıq D, 2-də CE, 3-də A. Və son 3 sual mətnlə bağlıdır. Mətni oxuyaq əvvəlcə. Bir gün Əflatun şəhərin adlı sanlı adamları ilə bir yerdə oturub söhbət edirdi. Biri onun yanına gəlib dedi: Ey filosof, bugün filankəsi gördüm. Deyirdi ki, Əflatun çox böyük filosofdur. İndiyə qədər onun kimisi nə olub, nə də olacaqdır. İstədim onun tərifini sənə çatdırım. Əflatun bu sözü eşitcək, qanı bərk qaraldı, halı pozuldu, başını aşağı salıb ağladı. Xəbər gətirən dedi: Ey filosof, mən sənə ağır bir söz dedim ki, halın belə pozuldu. Əflatun dedi: Şəxsən sən mənə ağır bir söz demədin. Lakin bundan daha ağır müsibət olarmı ki, mənim gördüyüm iş nadanın birinə xoş gəlsin. Bilsə idim nə nadanlıq etmişəm ki, onun təbiətinə yaxın olmuş, xoşuna gəlmişəm və o məni tərifləmişdir. O işdən əl çəkərdim. Halımın pozulması ondandır ki, demək mən hələ də nadanam ki, məni nadanlar tərifləyir, qabusnamədən keçir suallara. 88. Əflatun obrazını
Səcəyox sözlərini nəzərə alaraq düzgündür, yanlışdır, ehtimal edilə bilər ifadələrini uyğun olaraq verilən cümlələrin qarşısında yazın. Əflatun onu tərifləyən adamla düşməndir. Əflatun onu tərifləyən adamın xasiyyətinə bələd idi. Əflatun yalnız alicənab adamlarla oturub dururdu. Əflatun onu tərifləyən adamla düşməndir. Bu yanlış fikirdir. Çünki düşmən olsaydı, həmin nadan adam yəqin ki onu tərifləməzdi. Birincinin qabanını yazırıq, yanlışdır. Əflatun onu tərifləyən adamın xasiyyətinə bələd idi. Doğru. Əflatun yalnız alicənab adamlarla oturub durardı. Bunun da qarşısına ehtimal edilə bilər fikrini yazmaq olar. Əsərin ideyasını müəyyən edib bir cümlə ilə yazın. İdeya suallarında əsas məsələ odur ki, ideya məzmundan bir qədər geniş mənalı olsun. Qırağa çıxsın, yəni mətnin məzmunundan. Burada da ideya olaraq hansı ideyanı çıxardırıq buradan? Yəni, bizdə belə bir söz var ki, sözü deyənə yox, sözün özünə baxmaq lazımdır. Amma bu mətindən o mənanı çıxarmaq olar ki, sözü kimin dediyi də önəmlidir. Yəni, bir nadan insan bizi tərifləyirsə, biz bunu heç də tərif kimi qəbul eləməli deyilik. Nümunənin ədəbi növü və ona aid iki xüsusiyyət dedikdə isə bu rəvayətdir. Haradan bildik rəvayətdir? Çünki belə nümunələr nağıl ola bilməz, əfsanə ola bilməz. Çünki reallıqla əlaqəsi var, rəvayətdir. Tarixi şəxsiyyətlərə aid, Platona aid bir rəvayətdir. Onun rəvayət olduğunu göstərən xüsusiyyətləri isə yaza bilərsiniz, məsələn, nəsrli olmasını yaza bilərsiniz, şifahi xalq ədəbiyyat nümunəsi olmasını yaza bilərsiniz, tarixi şəxsiyyətlə əlaqədar olmasını yaza bilərsiniz, sonra reallıqla əlaqəli olmasını yaza bilərsiniz. Yəni, əfsanədən əsas fərqi nə idi rəvayətin? Əfsanə bir növ fantastik hadisələrdən də bəhs edir. Rəvayətdə isə reallıqla əlaqə kəsilmir. Yaxşı, izahlar bugünlük bu qədər. Nəsə anlaşılmaz bir şey qalsa, onları da kommentlərdə cavablandırarıq. Sağ olun.